Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi və BMT-nin İnkişaf Proqramının birgə təşkilatçılığı ilə Füzulidə İcma Resurs Mərkəzinin açılışı olub. Tədbirdə Dövlət Komitəsinin sədri Bahar Muradova, Füzuli Rayon İcra Hakimiyyəti Başçısı, BMT-nin İnkişaf Proqramının ölkəmizdəki rezident nümayəndəsi və başqaları iştirak ediblər. Bahar Muradova iştirakçıları təbrik edərək fəaliyyətə başlayan mərkəzlərin icma nümayəndələri, o cümlədən zərər çəkmiş ailələrə dəstək göstərilməsində, onların cəmiyyətə reinteqrasiyasında mühüm rol oynayacağını bildirib. Respublikanın 3 rayonunda, dünən Tərtər və Ağcabədidə, bugün isə Füzulidə belə bir icma əsaslı resurs mərkəzi açılışında iştirak edirik. Bu resurs mərkəzinin Füzulidə açılan, Horadizdə açılan resurs mərkəzi icma əsaslı olaraq yalnız ehtiyacı olanları deyil, istənilən şəxsin üzünə bunun qapıları açıqdır və hər kəs buradan həm hüquqi barədə, həm fərdi bacarıqların və imkanların gücləndirilməsi barədə, həm iqtisadi gücləndirilmə ilə bağlı layihələrlə çıxış edə bilər və hesab edirəm ki, vaxtı ilə azad olmuş və bugün artıq inkişaf etmiş Horadiz şəhərində belə bir mərkəzin açılması əlamətlərdir, həm də simvolikdir. Çünki qarşıda bizi yenicə işğaldan azad etdiyimiz regionlar və oraya insanların qaytarılması, regionların inkişafı, abadlaşdırılması vəzifəsi dayanır. Odur ki, insanların öz yerinə, yurduna qayıtması və yeni yaşayış şəraiti üçün yeni imkanlar əldə etməsinə rəvac verən belə layihələr çox vacibdir, lazımdır. BMT-nin inkişaf proqramının rezident nümayəndəsi Alessandra Frakasetti Azərbaycan hökuməti və bir sıra beynəlxalq tərəfdaşlarla birgə həyata keçirilən layihələrdə diqqətin daim həssas qruplara yönəldiyini vurğulayır. O, icma mərkəzlərinin açılmasının zərər çəkmiş vətəndaşlara dəstək göstərilməsi və bərpa məqsədi daşıdığını bildirib. Qeyd edək ki, icma resurs mərkəzlərində münaqişədən əziyyət çəkən insanlar, eləcə də sosial durumu yaxşı olmayan digər rayon sakinlərinə sosial-iqtisadi dəstək, hüquqi, psixoloji yardımlar göstəriləcək. Gələcəkdə işğaldan azad edilən rayonlarda da müasir standartlara cavab verən belə mərkəzlərin açılması planlaşdırılır.